CAR-T hüceyrə terapiyası ağır limfoma diaqnozu olanlara kömək edir. Lakin residiv xəstələrin şansı təəssüf ki, azdır. Terapiyanın molekulyar hədəfinin dəyişdirilməsi nəticələri daha da yaxşılaşdırır. Stanford Medicine-də birinci klinik sınaqlar uğurla keçdikdən sonra ikinci mərhələyə başlanılıb. Birinci etapda iştirak edən 38 nəfərin yarısından çoxunda terapiyanın müsbət nəticələri müşahidə olunub. 5-6 ay ömrü qalan insanlarda tətbiq etdiyimiz terapiya nəticəsində 2 ildən çox həyatda qalanlar var və hətta bəzilərində xərçəng demək olar ki, müşahidə edilməyəcək həddədir, deyə tədqiqatın baş mütəxəssisi Docent Matthew Prank bildirib. 2017-ci ildə Qida və Dərman İdarəsi tərəfindən təsdiq edilmiş orijinal CAR-T terapiyası xəstədən immun hüceyrələrin çıxarılmasını və hüceyrələrin limfoma hüceyrələrinin səthinə KD19 adlı zülal hücum etməsinə kömək etmək üçün bir genin daxil edilməsini nəzərdə tutur. Terapiyanın yeni versiyası isə KD22 adlı bir molekulu hədəf alır. 2022-ci ilin sentyabrında Amerika Birləşmiş Ştatlarının Qida və Dərman İdarəsi böyük B hüceyrəli limfoma üçün KD22 hədəflənmiş CAR-T terapiyasını təsdiqlədi. Xatırladaq ki, 15 sentyabr Ümumdünya Limfoma ilə Mübarizə günüdür.